Aşığam, arxa bəsdir. Dəhnədəm, arxa bəsdir. Zərrəcə üzün görsəm, arxa mı arxa bəsdir. Bu dünyaya bir də qayıtmağım var. Qəbrimin üstündə bitən gülləri, uyumuş, soyumuş torpağı, daşı, ölüm sükutundan oyatmağım var. Bilmirəm, çiçəklə, bilmirəm, otla, bilmirəm, ağacla, yoxsa buludla, dağları yerindən oynadıb gələn dəli qışqırıqla, yoxsa sükutla deyə bilmərəm. Apardım özümlə öz dünyamı mən. Ulduzlu göyləri, ayı, günəşi, ilğımlı çölləri, təpəlikləri, dağları, düzləri, biçənəkləri son gündə, son anda, son saatımda apardı gözüm. O günü, o anı, dəqiqəni də apardım özüm. Səsləri, sözləri, pıçıltıları, kür tərəfdən gələn uğultuları mikrofon qulağım yazdı apardı. Hər gülə, çiçəyə təzə ad verən, baharda doğulan, dünyasını dəyişsə də, gün aşırı aramıza qayıdan İsa İsmailzadəni də xatırlamağı labid bildik. Ona görə ki, İsanın şiirlərindən doymadıq, onun orijinal misralarından usanmadıq, əksinə tam arzı qaldıq, dostlar. Gözləyin, dünyaya qayıtmağım var deyən şair İsa İsmailzadəni bilmirəm, ölüm sükutundan oyatmağımıza gücüm çatacaqmı? Çiçəklə, yaotla, ağacla, yaxud buludla, dəli bir qışqırıqla, nə bilim, bəlkə dəli pıçıltı ilə buna gücüm yetəcək proqram boyunca. Amma söz vermirəm. Əgər ufacıq taqətim olsaydı, gecəli gündüzlü ömrüm boyunca, külün uğultusu məni çağırıb, suyun şırıltısı məni çağırıb, məni haraylayıb qara yazıdan, mən də yuxularda hey uça-uça getmişəm ora. İlğımlar çağırıb məni uzaqdan, Yəhərbel ilğımlar, kəhər ilğımlar, qara yel ilğımlar, ağ yel ilğımlar, bilmirəm onları kimlər azaldı, çağırıb düzlərdən, qara yazıdan. Şair İsa İsmailzadə ilə eyni ildə, 1941-ci ildə eyni ayda, martda və eyni gündə, yəni ayın 15-də doğulmuş, poeziyaları ilə bir-birinə yaxın sayılan Ələkbər Salahzadə də bahar fəslinin Bizə olan lütfi kərəmidir. Spesifik estetik şiirləri, yazdığı hər misrası Ələkbəri şöhrətli şairlərimizlə bərabər tutub. Fərdi üslubu ilə hər kəsdən seçilən şair Ələkbər Salahzadənin ruhu bu bahar çağında sanki bizimlədir. İçənəkdəki otlar, tər yaşıl çiçəkdəki otlar, adları od içində itib batar, qoxuları havanı udar, Yamacı tutar, qalar. Bu qoxumu, yoxsa kimsə tar çalar? Bu qoxuda həzin-həzin sızlayar kəmançalar. Hansı otsa qoxusuyla oxuyar, hansı gülsə meh əsdikcə solo oxuyar. Çiçək ot qoxuyar, gül ot qoxuyar. Biçənəkdəki otlar, çiçəkdəki otlar, qoxuduqca qoxuyar, ətri ilə nəfəsi ilə oxuyar. Nəğməli bir qışın həvəsi ilə oxuyar. Bayatı, ay bayatı, Gəz bu eli elatı deyibən yaz təvəllüdlü ədiblərimizi zəngin folklorumuzun nümunələri ilə çağırsaq, bizdən küsən də tapılmaz. Qorx o kəsdən ki, çağıra bilmirlər. Dad o adamların əlindən ki, lal pitik olmaqdır peşələri. Əzizim, nərdivanə. Dərd çıxdı, nərdivanə.
Zər qədrin zərgər bilər, nə bilər hər divanə? Söz qədrin zərgər təki bilən yazarlarımıza mərhaba. Salam Qədirzadəyə məxsusi olaraq, bu doğum günü ərəfəsində salamlar olsun. Salam olsun, salam kişiyə. İşdən çıxıb evə gedəndə, adamlar tez-tez dönüb mənə baxırdılar. Özləri də gülürdülər. Elə bil boynuz çıxarmışdı. Qapımıza çatanda bir qızla bir oğlan arxadan mənə yaxınlaşdı. Əvvəlcə hər ikisi doyunca qəhqəhə çəkdi. Sonra oğlan şalvarımdan qopardığı kağızı mənə uzatdı. Bu nədir, əmican? Alıb baxdım. Evlənəndə tələsməyin. Mən küçələrdən keçdikcə şəhərin yarısı bu sözləri oxumuşdu. Salam Qədirzadə 1923-cü il aprelin 10-unda ona görə dünyaya gəlməmişdi ki, mühəndis olsun, həkim olsun, hakim olsun. Xeyr. Ona görə doğulmuşdu ki, yazıcı olsun. Yazıcı öz həyatında müşahidə etdiklərini bir-iki bərbəzəkli sözlə oxucuya təqdim edən deyil. Müəyyən cəmiyyət içərisində, müəyyən şərait daxilində hisslərini, fikirlərini insanlara çatdıranlardır yazıcılar. Ürək antenalarını xalqın könlünə tuşlayanlardır. Təbii ki, mənim təbirim və mənim tərifimcə. Bir də ki, 7 övladın içərisində 7000 dərd görüb xoflanmayan, böyük oğlan övladı kimi ailəni dolandıran da, yeni yetməlik illərinə vida edib gəncliyi çağlarına salam verməmiş, müharibənin hərarətini, vəhşətini duyan da Salam Qədirzadə idi. Savaş zamanı rabitəçi olan Salam Qədirzadə dəfələrlə Əzrayıldan əhval pürsanlıq etmiş, ölümün pəncəsindən sivişib çıxmağı da bacarmışdı. Hərdən sonraki illərdə o zamanın bir çox gəncləri kimi Moskvaya təhsil dalınca yollanmaqda israrlı idi. Bəs necə? Elm Çində də olsa dalınca getməli tərifini görünür gənc Salam da yaxşı əzbərləmişdi. Nəbi Xəzri, Əli Kərim, İsa Hüseynovla eyni vaxtda Moskvada təhsil alıblar. Tək institut yox, onları birləşdirən avazmış yataqxana otağı da vardı. Bir də yeməkxanalarda masa üzərində qalmış boyat çörək, xardal, nə tapsaydılar, qarınlarını doyuzdurarmışlar. Aç tələbəlik illəri gələcək uğurların rəhnidir. Əzizim, çoxları üçün bu belə olmuş. Məyər istiqbal dediyin istibdaddan keçmirmi? Elə bir adsız əsər tanıyırsınızmı ki, onu sizdən başqa heç kim oxumasın? Mən birini tanıyıram. Nə idi o qızın adı? Hə, Könül. Əsərin adı isə 46 bənövşə. Uğursuz sevginin girdabında boğulan, bir çəyində ağ tel gəzdirən, öz adı ilə yox, güya bacısı mənzərənin uğursuz məhəbbət hekayəsini qələmə alan insanlardır, əsl müəlliflər. Sətirlər. Kim sevərək oxumamışdı yazıçının bu əsərini? Kim nankör dəryanın könülü olan nahaq münasibətini qınamamışdı ki gəncliyində? Kim kitabın vərəqlərini çevirərkən intim, lətif məqamları həvəslə aramamış, bundan utanıb da sifətində qızardılmış lalə yerinə rast gəlməmiş, qarsalanmış üzünü kitab səhifələri ilə örtməyə cəhd eləməmişdi ki? Bütün bunlarla yanaşı, oxuduğu kitabın arasında 46 bənövşə arayanlar da olmuşmu? Olmuş deyə düşünürəm. Kövrəklik, paklıq, insan içini və dışını bu qədər sarıyarsa, 46 bənövşə kimi əsərlərin dəyəri o zaman anlaşılar əlbəttə.
Bəs niyə bənövşə? Niyə bənövşə? Niyə? Niyə lalə, yasəmən, nərgiz yox? Niyə? Demək ki, bir səbəbi var. Boynu bükük bənövşələrini haqdan yerə səpələməmişdi ki, könül. Sonuncu ahvərəqdə isə 46 bənövşə yazılmışdı. Sətirlər. Bir adsız əsər var. Onu məndən başqa heç kəs oxumayıb. O getdi, ətri otaqda qaldı. Söhbətimiz 5 dəqiqə çəkdi. Olar mı? Buyurun. İçəri boylu buxunlu, şux qamətli, gözəl, cavan xanım girdi. Salam, astaca dilləndi. Əleykümselam, mən qalxdım. Əyləşin. Ona kresloda yer göstərdim, oturdu. Və yaxası qırmızı kübəli ağ paltarının ətəyini dizlərinin üstünə çəkdi. Böyürdən düyünlənib, ucları asla qalmış ensiz kəməri də, hündür daban zərif tufliləri də qırmızı idi. Əlində göyümtül üzlü iki qalın dəftər tutmuşdu. Nə deyəcəyini fikirləşmiş kimi uzun qara kipriklərini aşağı indirib xeyli sustu. Mən ona diqqət yetirdim. Güdə yorulmuş xurmayı saçlarına özündən xəbərsiz dəm düşmüşdü. Ancaq baxanda çox növrəstə görünürdü. Yaşı məncə 20-dən artıq olmazdı. Qulağım sizdədir, xanım qız. O axşam bənövşəli dəftərin sonuncu ağ vərəqinə bu sözləri yazdım və nöqtəni qoydum. Yazdım ki, ağıllı adam bir dəfə aldanır. Həyatda mən də yanıldım. Özüm buna şahidsəm. Əlvida. Əlvida mənim bənövşəyi dəftərim. Əlvida. Aşıqa yar qan eylər. Su gələr yar xan eylər. Yada baxma gözlərim, eşidər yar, qan eylər. Ay qızlar, yəqin sevda yaşında olanda çoxunu sevib sevilmişsiniz. Burada təəccüblü nə var ki? Məhəbbətsiz ürək, günəşsiz həyat, ikisi də birdir. Onsuz bu təbiətin füsünkar gözəlliklərini necə görmək, necə duymaq olar? Sevda da sizin kimi ötüb keçən qayğısız uşaqlıq çağlarının fərqinə varmadan qarşıdan gələn gəncliyi salamlayırdı. Qoynunda ətirli gül çiçək, dudağında şağraq qəhqəhə, köksündə ülvi məhəbbət gətirən ilkin baharını salamlayırdı. Ömrünə səadət bəxş edəcək, yollarına işıq səpəcək, ulduzlu aylı gecəsini, günəşli gündüzünü salamlayırdı. Sevinç ona qanat verirdi. Fərəh göylərə uçururdu. Əngin fəzalarda pərvazlandırırdı. Sevda, universitetin ikinci kursuna təzəcə qədəm qoymuşdu. Tələbəliyin tam bir ili arxada qalmışdı. Sevdasız aylar həm Sevda adlı qızı nəzərdə tutur, həm də Asifin sevgisindən bir müddət uzaq qalan sevdasız, sevgisiz ötüşən günlərə eyhamdır. Mərdimazarlar hər zaman olub. Onların aramızda, sıramızda əlini qolunu sallayıb gəzərkən, qazan qaynadıb evdəki asılan qazanları zəhərə çevirənlər də az deyil. Hər zaman olub, olacaq. Valih kimiləri ürək bulandıran, könül yandıran, qəlb odlayan belə nakəslərə yazıçının deyəcəkləri var.
Sevdanın fikri dağınıq idi. Gecəni səksəkəli yatmışdı. Səhər elə həyəcan keçirirdi ki, kitabın arasına məktub qoyan şəxsin adı onun üçün açılmaz rebusa dönmüşdü. Yadındadır, o xəstələnməmişdən qabaq, səfilləri bir yol özü ilə universitetə aparmışdı. Əgər bu işi onda görmüşdülərsə, qırmızı məktubun müəllifi azı 3 nəfərdən biri olmalı idi. Qarabala Vahid, Vali, Vaqif, X, Y, Z. Evlərinə isə o V-lərdən ancaq ikisi gəlmişdi. Sevda Vaqifdən daha çox şübhələnirdi. Bu arıq, uzun oğlan həmişə onunla üz-üzə dayanıb danışanda sıxılırdı. Qız kimi utancaq idi. Ancaq belələri öz sevgisini məktub vasitəsilə bildirərdi. Bəs Qarabala Vali? Onlardan bunu gözləmək olmazdı mı? Demək çətindir. Sətirlər. Dərsdən çıxıb, metro ilə evə gedirdim. Asif də mənimlə idi. Daha doğrusu, həmin vaqona bizim başqa uşaqlar minmişdilər. Ancaq onlar o biri tərəfdə, fakültəmizin komsomol komitəsi katibi Rəhilənin başına toplaşmışdılar. Qarabala ucadan nəsə danışırdı, gülürdülər. Asif qapı ağzında mənimlə üz-üzə dayanmışdı. Hərdən xəlvəti süzürdüm. Yaraşıqlı olandı. Əvvəllər fikir verməmişdim. Qollarının əzələləri, sinəsi elə bir daşdan yonulmuşdu. Ağ, kaşmelon köynəyinin dəyirmi yaxası çənəsinə qədər boyun boğazını tutmuşdu. Asifin iri gözləri də, qalın qaşları da, gödək sıx saçı da qapqara idi. Bığları isə sarı. Xoşuma gəlmirdi. Sanki heç özününki deyildi. Utanmasaydım, deyərdim, bunlar qırxdır getsin, sənə yaraşmır. Amma mənə nə? İstəyir, lab, saqqal da qoysun. Mən Asifə baxdım, baxdım. Birdən ixtiyarsız olaraq köks ötürdüm. Ürəyimdən bir şey keçdi. Nəysə, onu deməyəcəm. Aşıq gecədən gedər, zəhləm gecədən gedər. Gecə uzun, həmdəm yox. Zəhləm gecədən gedir. Arxa bildiyimiz, öyündüyümüz, şair ömrü yaşayan Ənvər Əlibəlini də xatırlamaq keçdi içimdən. Səhər oldu. Pəncərəmdən qucaq-qucaq işıq dolu otağıma pəncərədən çölə baxdım. Ətirli bir külək dəydi yanağıma. Göy yarpaqlı cavan söyüd sanki mənə verdi salam. Pıçıldadı aram-aram. Qanat çalan qaranquşlar. Gəldi bahar, gəldi bahar. Bu misralar baharda dünyaya göz açan. Biz Azərbaycan televiziyası əməkdaşlarına bir yox, min köyünə yaxın olan Ənvər Əlibəyliyə məxsusdur. Həmişə onun ismini gözəl nəğmələrin, şərqilərin titrlərində aramışıq. Haqqımız da var. Gözəl sözlər, məzmunlu mətnlər nəğməyə çevrilirsə, deməli şair ürəyinin həlimliyi varmış. Deməli Azərbaycan, Xəzərin, Sevgilim, Gəlmədin kimi mahnı müəllifliyində Ənvər müəllimin də adı çəkilməlidir. Deməli, Ənvər Əlibəyli poeziyasını sevməyə səbəblərimiz yetərincədir. Bir bahar günündə aprelin 1-i 1916-cı ildə dünyaya göz açan Ənvər Əlibəyli hər şeydən öncə ziyalı bir kəs kimi xatırlanır. Ziyalı, yəni ki, ziyası, nuru, beynini, ürəyini çuğulamış insan.
işığı ilə özündən soğuranı aydınladan bir kəs, bütöv bir şəxsiyyət. Onun da gəncliyi savaş illərinə təsadüf edir. Məşhur 416-cı Taqanrog diviziyasında döyüşən, yaralanan şair ədəbi mühitdə 416-cı yerdə qalmadı. Çox irəli getdi. Ədəbiyyat qəzeti, radio, daha sonra televiziya ecazı onun tərcümeyi halına yazıldı. Qaranquş adlı ilk şiirlər kitabı, ardınca Sənin Adınla, İlk Məhəbbət, Bir Kitab Şiir Kitabları onu oxuculara sevdirdi. Göy sular, kalbimin aynasıdır ay kız. Arzular ömrümün solmayan yaraşırı. Dünyalar gözlere dönse bile yalnız. Qəlbimi ovlayan o nazlı dilbər, sənin fərağına dözə bilmirəm. Yanağın lalədir, üzün sən o ver, uzadıb əlimi üzə bilmirəm. O gündən ki səndən aralanmışam, hicran yollarında paralanmışam. Bir külək tərlanam, yaralanmışam, göyərçin üstünə süzə bilmirəm. Sevmişəm səndəki qara gözləri, axır ki bir rəhmə gələr özləri, vuruğun xəyalımdan keçən sözləri çin-çin eyləyirəm, dözə bilmirəm. Muğanna deyib, bahar deyirəm. İsa deyirəm. İsa Həqq, Musa Həqq müəllifi İsa Muğannadır bahar övladlarından biri. Səmədlə Gülgəzin əllərini əllərinə, tellərini tellərinə sevdirən idealın ideal qəhrəmanıdır İsa Hüseynov. Hüseynovdan Muğannaya gedən 45-50 illik yoldur İsa Muğanna epopeyası. Bunu açmaq, bunu dərk eləmək mütaliə istər, duyum istər. Yeri gəldisə, yanar ürək sahibinə teleqram vurmaq istər. Cümrünün tütəyindən, tapdığın sitəmindən çıxan İsa Hüseynov nəsri bir də Muğanna kimi zühur edəndə məhşərin, idealın oxucularını ofsunlamazmı? Ofsunluya ofsunluya özü də bir ofsuna düşər. Ömrü boyu ün eşidər, yazıda pozuda inandıqlarına güc verər. Hər zaman eysar deyibən İsanı haylayardı İsa Muğanna. Hər gah ki, odun həqiqətindən, hərarətindən, odər mədəniyyətindən gəlmişdi sevgili yazıçımız. Əzizlərim, hələ bu bahar günlərində çox şairlərimizin, ədiblərimizin ruhunu sevindirməyə israrlıyıq. Axı qabaqdan yay gəlir. Təmbəl fəslidir yay. Ona görə bu bahar çağında yazda doğulan Almaz İldırımın, Səməd Vurğunun, İsmail Şıxlının, Mehdi Hüseynin, Rasim Kərimlinin, Zakir Fəxrinin və s. kimi söz adamlarımızın yaradıcılığına müsafir olmağa niyyətliyik. Bir də onun arzusundayıq ki, nə qədər ki yaz fəslidir, yeni ədəbi imzalar gəlsin ədəbiyyatımıza. Sevənlər sevinsin, duyanlar duyğulansın. Yeni təzə söz eşitsin sevən xanımlarımız. Sizə xitabən birini mən deyim, ardını başqaları düzüb qoşarlar. Ey bahar təravətli, gülətirli xanımlar, Siz, titisiz, əziz xanımlar. Titi,
Titi Panama'da 12 yaşa çatmamış genç hanımlara deyilir. Düzdür, bura Panama değil. Lakin siz, titisiz, güzel hanımlar. Yəqin bugün səhər-səhər bu bağçadan keçmişsən. Soruşursan, nədən bildim bunu mən? Çiçəklərin nəfəsində, saçlarının qoxusu, nərgizlərin xumarında gözlərinin yoxusu, quşların nəğməsində səsinin ahəngi var. Çınarların duruşunda, bədəninin qaməti, günəşin zərrəsində qəlbinin hərarəti, lalənin ləçəyində dodağının rəngi var. Səhər-səhər sənin burdan keçdiyini onlar mənə verdi xəbər. Dudağının rengi var, senin buradan geçtiğini onlar bana verdi haber. Senin buradan geçtiğini onlar bana verdi haber.